Dəyərli izləyicilər, Xırdalan şəhərinin mərkəzində Heydər Parkı ilə üzbəüz Körpü Bina şirkətinə məxsus olan Qərb Uca yaşayış kompleksində 3 otağa düzəlmə, ümumi sahəsi 65 kvadrat təşkil edən Qubçalı dövlət ipotekasına yararlı mənzilimiz satışa çıxıb. Qonaq otağına çəkişə başladım. Mənzilin baxışı binanın qarşısındadır. Bu kompleksdəki sürətli lift və yeraltı dayanacaq var. Uşaq əyləncə mərkəzi var. Binanın qarşısındadır. Mənzilin baxışı. Qonaq otağına çəkiş etdim. Burada mətbəx hissəsi. Hər iki tərəfə mətbəx mebeli yığa bilərsiniz. Ümumilikdə keramika qranit olan hissələr isti döşəmədir. 128 min manat ilkin qiymət təyin olunub. Əsas çöl qapıdan giriş hissə belə bir dəhliz hissəsi bizi qarşılayır. Burada da keramika metal olan hissələr isti döşəmədir. Sol tərəfdə uşaq üçün nəzərdə tutulmuş yataq otağı. Ümumi sanuzel. Duş kabini üçün yer ayrılıb, bütün aksesuarlar quraşdırılıb. Əla kompleksli düz Heydər Parkı ilə üzbəüz 16 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsində bura yataq otağıdır. Pərdə və lüstrlər asılıb və eyvan hissəsidir. Bu otaqdan eyvana çıxış var. Evin isitmə sistemi kombili, bütün xətlər çəkilib. Ətraflı nömrə ilə əlaqə saxlayın. Nömrə profildə qeyd olunub. Real müştəriyə endirim nəzərdə tutulub.